kanalıma xoş gəlmisiniz. Bugünkü vlogda görəcəklərinizi qarşıdakı qısa özəttə gördünüz, biraz xəbərdar oldunuz. İndi isə keçək vlogumuza. Ümid edirəm ki, sona qədər izləyəcəksiniz, bəyənəcəksiniz. Əgər abunəsiz baxırsınızsa, abunə olmağı unutmayın. Bəyəndiksə like etməyi çəkin atmayın. Bu videonu bazar günü çəkmişəm və bazar günü ha, mə ailə birlikdə olduğumuz üçün hamımız birlikdə yığıldıq, toplandıq, getdik e, günümüzü e, çöldə keçirməyə, şəhərdə gəzməyə, yeməklərimizi də e, evdə yemədik. Əslində öncədən planlaşdırmışdıq ki, gedəcəyik kafe-shopa və yaxud da ki, hər hansı bir şirniyatlar verilən, breakfast verilən, səhər yeməyi verilən yerə. Ancaq getdiyimizdə növbə çox olduğu üçün biz də çox gözləmək istəmədik. Ona görə gördük ki, artıq saat da ə, artıq irəliləyir. Ona görə düşündük ki, elə bir restorana gedək ki, artıq nahar vaxtına düşsün. Ancaq uşaqlar üçün yenə də səhər yeməyi oldu. Onlar pankeklərini seçdilər və Onlar səhər yeməyi yedi, biz isə nahar yedik böyüklər. Mən öz sifarişimi çox bəyəndim. İçərisində krevetka, salmon, qızıl balıq və balıq piroqu şəkildə hazırlanmışdı, qaymaq və kartofla bərabər. Bu isə golden latte idi, üzərində yeyilə biləcək çiçəklərlə dekor edilmişdi və deserte də şokoladlı brownie yedim, üzərində də dondurma və badam güllü çox kalorili bir şəkildə <laughs> davam etdirdim. Əmlə. Al digekstə. Mama! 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 Yeməkdən sonra biz az çıxıb şəhərimizin mərkəzində gəzdik. İndi mən sizə biraz uşaqlar və uşaqların oyunları haqqında, uşaq azadlığı haqqında danışmaq istəyirəm, söhbət eləmək istəyirəm. Çünki bilirəm ki, hər ananın təbii ki, uşaqlara yanaşmaq metodu fərqlidir, hər kəsin öz düşüncəsi var və biraz uşaqlarına azadlıq verən ana gördükdə və xot biraz azad uşaqları görəndə bəzi analara bu qəribə gəlir, fərqli-fərqli fikirlər yürdürülür, düşüncələr səslendirilir. Mən sadəcə olaraq öz fikirlərimi demək istəyirəm. Mən düşünürəm ki, indiki dövrdə, indiki zamandada uşaqlar daha çox evdə olurlar. Bizim uşaqluğumuzla müqayisə etsək əgər, indiki uşaqlar daha az hərəkətdə olurlar və daha çox ekran başında zaman keçirdirlər. Əslində uşaqlar oynamaqdan doymurlar və uşaqlar özlərini oyun oynayarkən çox xoşbəxt hiss edirlər və fikir versəsək ki, xoşuna gələn oyunu oynadıqda uşaq o bütün iç dünyasını üzə çıxardır və qraftdan baxanda onun nə qədər xoşbəxt olduğunu görürük. İndi yani bu anda mənim ən ürəkli Atilla çıxdı hər zaman ki kimi. Mənim uşaqlarımın içərisində həmişə ən birinci, ən ürəkli Atilla olur və o öz istəklərinə qarşı getməyi daha çox sevir. Öz, öz istədiyi şeyləri seçməkdə daha azad ruhlu uşaqdır. Ona görə də əylənlərində gəzmək paltarı olsa da, bu uşaqlara bu şans düşdü. Çünki yayda hava isti olduqda şəhərimizdə bu fontanlar açılır, uşaqlar altında oynayırlar. Biz adətən bunu əvvəlcədən bilirik və paltar gətiririk, dəyişəklər. Uşaqlar oynayırlar, sonra paltarlarını dəyişib evə qayıdırıq. Bu dəfə isə bu tamamilə bir təsadüf oldu və bunu biz ə, son şans olduğunu düşündük, belə hesab elədik, çünki artıq sentyabr ayı idi, havalar ə, soyumağa doğru gedir. Nigər də Emiliyada bütün uşaqlar hamısı ayına qoşuldular, ə, suyun altına, elə ayaqqabıda, paltarda oynamğa başladılar. Ancaq onların o anki xoşbəxtliyi nəyə desəz dəyərdi, çünki həddindən artıq istərndə çox xoşbəxt hiss edirdilər və e, özlərini təqsir altında, qadağa altında hiss etmirdilər. Palçıqla oyunmaq uşaqların beyinlərini inkişaf ettirir, onların xəyal güclərini e, genişləndirir. Lazım olsa üzərimizdə, yanımızda artıq paltar da götürə bilərik. Ancaq qadağalarla xoşbəxt və bacarıqlı uşaq böyütmək mümkün olmur. Sadəcə olaraq nəzarət etməliyik və inandırım ki, o zaman uşaqların bədənləri və immunitetləri də daha inkişaf etmiş və möhkəm olur. Evə gəldik, çimdilər. Emilia bir yorulub ki, srazı yağda şampunun bitmişdi. Təzə şampun almışam özümə. Keçən vlogda göstərmişdim özümə gəlim, qab şampununu, qab yeməyi qab almışam mütəffəfirinin bu, bu antibakterial olanlarından almışam. Yox, düz əslində kəsin əfəd almışdım. Bu ikinci dəfədir. Bundan alıram. Deməli bu antibakterial, yəni bakteriyaya qarşı qoruyan seriyəsindəndir feriniz. Bildiyiniz kimi qubqalar öz yəni quruluqlarından irəli irəli gələrək necədir materialı, çünki onlar içərisinə hər bir şeyi rahatlıqla çəkirlər, hopdururlar və içərisində saxlayırlar. Hətta nəm qalırlar. Onun dördü daxilində bakteriya e, inkişaf etməyə çox meyllidir qabqala və bu Fairy-nin antibakterial seriyası sırf onun üçün nəzərdə tutulub. E, Qabqaların e, qabiyət çüngəllərin üzərində mikroblar qalmasına qarşı qoruyur, yəni antibakterialdır. Ona görə bunu istifadə etməyi tərcəh edirəm. Artıq ikinci dəfədir. Yəni bundan sonra bundan alıb almağı düşünürəm. Ev qanliplesini götürürəm mavi Gedim qablarımı yeyim. Məni gözləyir çoxlu qablar. İndi gəlmişəm Next-də. İstəyirəm burdan bir az alış-veriş edim. İndi Next-in sizə qadın şöbəsini göstərirəm hal-hazırda. Next-in Bakı şöbəsi, Azərbaycandakı şöbələri bilmirəm. Qadın şöbələri necədir? Ancaq burada qadın şöbələrində Next-dən çox, yəni gözəl çeşidlər tapmaq olur. Hər sezona uyğun. Yəni adi New Look-da tapdığın bütün paltarları məsəl üçün sən Next-də də tapa bilirsən, amma Next-dəki paltarların, geyimlərinin, aksessuarlarının keyfiyyəti daha yaxşı olur. İndi gəldik uşaq şöbəsinə. Əslində qəsa mən Next-dən bu gün özüm üçün heç bir şey almağa gəlməmişəm. Next-dən mən e körpə balaca bir qız var. Onun üçün hədiyyələr seçməliyəm. Bütün hədiyyələri Next-dən almayacam. Bəzilərini Next-dən, bəzilərini H&M-dən, e bəzilərini John Lewis-dən, harda nə xoşuma gəlsə, onları alıb, deməli, hədiyyə hazırlayıram. Manekstan uşaqlar üçün paltar almağı çox sevirəm çünki Next-in çeşidləri, rəngarəngliyi mənə çox xoşuma gəlir həm də keyfiyyətindən çox razı qalıram. Nextin parfumeriya şöbəsidir. İndi gəldik Nextin Home şöbəsinə. Burada gördüyünüz hazır e, otaqlar şəklində düzəldilmiş dekorlar İngilis zövqləri və ev quruluşları kimidir. Eynən, onlar, yəni gördüyünüz kimi, burada, burada gördüyünüz kimi çox sadə ev dizaynlarına stilmülük verirlər. Minimalist tərzi üstünlük verirlər. Belə bir qısa nexturu elədik. İndi evə gedirəm, evdə sizə aldıqlarımı göstərəcəm. Deməli, hədiyyələr almışam. İstəyirəm ki, bu balaca qızlar üçün olan hədiyyələrdir. Onları da sizə göstərim. 2 ədəd belə bu cür don almışam. Belə bir dondur. Bundan 2-3 ədəd almışam. Belə papaqdır. Katan papaqdır, körpü uşaqçındır. Vacib uşaqçındır. Yəni daşın bağlamağı parçası da 2 qatdır. Tərtəmiz, orqanik katandır, ipli. Belə bodilər almışam, 3 rəngli pambıq bodilərdir. İpli aşağısı da belə, knopqalı. Zeybərəyi, sarı, günəş rənglərində. Belə balaca ayır qablarım. Heç balaca. Belə bir dəs yay dəstidir. Quftası, albatolu və belə. Lasin. Və belə bir isti dondu. Poğazlıqdır. Belə batıraq. Uşaq üçün də çox xoşuma gəldi. Və bir də belə raket. Çox xoşum gəlir ki, mən düşünürəm hər bir uşaqda belə içərisi isti, papaqlı <laughs> belə isti raket olmalıdır, düyməli və biraz da böyük olmalıdır ki, rahat-rahat geyinsin, rahat, -rahat, rahat yumşaq, istindən. İndi Havalar da soyuyur. Düşünürəm ki, payız qış aylarında yararlı olar. Bunlar da mənim uşaq, körpə uşaqlar üçün olan hədiyyələrim idi. Belə maskalar almışam, kağız maskalar. Bilirsiniz ki, çox effektivdir. İstəyirəm sizin üçün göstərim. Belə bir bərpədici əllər üçün nətrici ilə də əl maskasıdır. İçərisində eljay da olur. Bu da həmçinin zeytun yağlı əl maskasıdır. Əlcəyi ilə birlikdə nəmləndirici. Bu isə ayaq maskasıdır. Bunun da içərisində öz çorabları var. Badamlı və ballıdır, nəmləndiricidir. Bu Garnier-in hər zaman aldığım nəm bombası, nəmləndirici salfetkasıdır kağız samfet qadıbuların hamısı çox yəni istifadə etdikdə çox razı qalıram. Bu sevit təmirli bir kağız maskadır. Bu maska kolajenli, kolajen dəstəkləyici dəstəkləyici maskadır. Bu da kağız maskadır, hamısı kağız maskalardır. Bu isə hialuronik asidli maskadır üz üçün bu gözaltı gözün altına qoymaq üçün bunun içərisində padoşqaları var, 2 ədəd patch var. Bunlar da hialuronik asidlidir və portağal şirəsi var içərisində. Bu da nəmələndiricidir. Saçlar üçündür. Qurumuş və artıq canlığını itirmiş saçlar üçün bərpe edici kağız, kağız yox, <laughs> yəni ki, içərisində gel var əbəpədiçi e, maskad Və yenə bugünkü vlogumun sonuna gəldik. İzlədiyiniz üçün sizə minnətdaram. Növbəti vloglarda görüşərik. Hələlik.